Qarabağın. Bu İbrahim Şehiçdir, əziz tamaşaçılar. Azlıqda qaldı Qarabağ. İbrahim Şehiç. İlk hissədən görüntüləri izləyirik. İlk təhlükəli vəziyyət İbrahim Şehiç. Amir Yunanovun zərbəsindən sonra real qol imkanından rəqibi məhrum elədi İbrahim Şehiç və Qarabağın qapısının toxunulmazlığını qoruya bildi. Qarabağın buna cavabı Mahir Mədətovla gəldi. Mahir Mədətovun davamında hücumundan ötürməsindən sonra Richard Almeydan zərbəsi və top qapının üstündən keçmişdi. Topa nəzarət faizlərində Qarabağın üstünlüyü var 52-nin 48-ə, 50%-in 48-ə. Təbii ki, qırmızı vərəqə anına qədər bu faiz nisbəti daha yüksək idi. Gəlin etiraf edək. Həmin qırmızı vərəqə göstərildiyi epizodun təkrarı İbrahim Şehiçlə Xəyal Nəcəfov toqquşdular ilk epizodda. İbrahim Şehiç ilk cəhdə Xəyal Nəcəfovu yerdə ona zərbə vurur. Ardınca Amil Yunanov İbrahim Şehiçin üzərinə şığıdı, onu itəliyir. İbrahim Şehiçin cavabı qırmızı vərəqəni gətirən epizod. Hətta Xəyal Nəcəfova bax bu yerdə vurulan zərbəyə görə də bəzi hakimlər qırmızı vərəqə göstərirlər. İnqilab Məmmədov da İbrahim Şehiçlə sakitləşdirməyə çalışırdı və epizodun davamında İnqilab Məmmədov Şehiçə qırmızı, Amil Yunanov isə sarı vərəqə göstərdi. Bundan sonra məcburi əvəz etmə oldu Qarabağın heyətində. Elvin Yunuszadəni Cavruddin Məhəmmədəliyev ehtiyat qapçılardan biri əvəzlədi. Buna baxmayaraq, azlıqda oynamasına baxmayaraq, Qarabağ Sumqayıtın səhvindən layiqincə yararlanaraq hesabı açmağa müvəffəq oldu. Qarşılaşmanın yanlış xatırlamıramca 42-ci dəqiqəsi idi. Qol vurulan anda Dani Quintana topu rəqibindən oğurlayaraq onu Richard Almeida ötürdü. Almeida o dəqiq zərbə ilə hesabı açdı. İkinci hissədə baxaq nələr baş verəcək. İkinci hissə zənnimcə daha maraqlı olacaq. Çünki Sumqayıt məğlubiyyətdən yaxa qutarmaq üçün, azlıqda oynayan yoxlamaq üçün hələsindən müxtəlif vaxt zaman kəsində şanslar verir. Yəqin ki, heyət aşağı-yuxarı bu cür olacaq. Mədinin Lovi oyundan kənar vəziyyət. Top qapı xəttini keçir, amma oyundan kənar vəziyyət var idi bu epizodda. Dinoin qolunun zərbəsindən sonra bu qol qeydə alınmayacaq. Təkrarı bir daha izləyək. Bəli, şübhəsiz ofsayt var idi bu epizodda. Dinoğlu 2 qol vurub bu mövsümdə Qarabağın. Meydançası və onun həndəvərində ötürmə yaxın küncə doğru Dinoğlu. Topaça ilk çatan o idi. Dani Quintana'ya daha bir cəhd olacaqmı? Yox. Birə-bir mübarizəyə girişmək istədi. İki futbolçunun arxasından çıxmağa çalışır. Dani Quintana top hələ də ondadır. Qarşısında Rəşad Əyibov var. Tural Axundov mövqeyinə çəkildi. Geri oynayır Dinoğlu, Dani Quintana və çıxdılar. Diman Verdiyev. Rəşad Əyibov, sağ cinahda Tural Axundov, boş mövqədə. Topun hərəkət istiqamətində ofsayt yoxdur. Dinoğlu'nun gerisinə düşdü top. Mahir yaxşı düşünmüşdü, amma Amil Yunanov zərbə mövqeyində. Şahruddin Məmmədəliyev, ona müdafiədə mani olan futbolçu da var idi. Bu ansa golli Amil Yunanova. Sumqayıtın çox təhlükəli hücumunu izlədiyi bir qədər əvvəl. Qaydanda pozub Amil. Sarı vərəqəsi də var bu arada. Yazılmış Qarabağ. O zaman əla zərbə vurmuşdu. Çox hiləgər zərbə idi. Dani Quintana'nın ifasında. Dani Quintana bu mövsümdə bir qol vurub. Onu da kəpəzə. Dino Endlovu'nun zərbəsi və 2-0. Dino Endlovu onun solo ifası. Dino Endlovu ikinci topu Sumqayıtın qapısından keçirir. Azlıqda oynayan Qarabağ Sumqayıtı ikinci dəfədə məyus etməyi bacardı. Möhtəşəm zərbə alındı Dino Endlovudan. Bu qolu təkrar-təkrar izləməyə dəyər zənnimcə. Dino'nun dördüncü topudur bu əziz tamaşaçılar. Mövsümdə vurduğu dördüncü qol. Həqiqətən də gözəl zərbə alındı. Ansa Gollinin də qol sevinci də izləməyə dəyərdi. İki futbolçunun arxasından. Üçüncü futbolçu da gəlirdi ona mani olmağa çalışan Bəxtər Həsənzadə. Ona rəğmən topu sol ayağına çəkib düz doqquzluğa dəqiq zərbə vurdu. Və Dino Endlovu Neftçi ilə maçda fərqlənməyi ilk turda bacaran Interli oyunda dubl etmiş Dino Endlovu. Mövsümdə dördüncü topunu Sumqayıtın yaratdığı təhlükəli hücum Zavid İmanverdiyevin dabanlı ötürməsində bu hücumun başlanğıcında. Başla ötürməsi Mahir Mədətov üçüncü qola gedir. Özü topu rəqibindən sıyırıb daha əlverişli mövqedən
Sumqayıt maçın sonlarına yaxın təzyiqi artırmağa başlayıb yavaş-yavaş. Epizodun təkrarını bir daha izləyək. Şahruddin Məmməd deyir, orada qarşılayın deyir rəqibi. Səsi bizə qədər gəlir Samir Abbasovun. Vidiman Verdiyev idi zərbəni vuran futbolçu. Son anda Ramil Həsanovun toxunuşu var idi Şahruddin Məmmədəliyə.